Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Məlum olduğu kimi, bir müddət əvvəl Azərbaycan Respublikasının Geoloji Təşkilatlarına Dövlət Dəstəyi Agentliyi 2024-cü il üçün qalib təşkilatların adını açıqladı və qaliblər bir neçə sektor üzrə öz layihələrini təqdim etmişdilər. Əlbəttə ki, burada cəmiyyətimizi maraqlandıran bütün sferalarla bərabər, eyni zamanda elektron xidmətlərdən istifadə açıq hökumətin təbliği, təşviqi kimi məsələlər də yer alırdı. Bugünkü verilişimizdə biz həmin təşkilatlardan, qalib təşkilatlardan birinin layihəsinin ictimai müzakirəsini, eyni zamanda bizi dinləyən və baxan tamaşaçılar üçün bir maariflənmə verilişini həyata keçirəcəyik. Bu birinci verilişdir, söz gedən təşkilatı diqqətinizə çatdırmaq istəyirəm. Davamlı Elmi Sosial İnkişaf İctimai Birliyi icra etdiyi layihə isə elektron xidmətlərdən istifadənin təşviqi layihəsidir. Xüsusi qeyd edim ki, layihə məhz Azərbaycan Respublikasının Geri Hükumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə yardımı ilə həyata keçirilir. Studiyamızda bizim rejissorlardan rica edərdim. Bannerdə efirdədir və orada vurgulandığı kimi efir məhz bu mövzuya həsr olunubdur. Sualı, mən elə birinci sualı, həmi təşkilatın sədri, eyni zamanda sözü gedən layihənin rəhbəri, hörmətli Reyhanə xanım Hacıyeva vermək istəyərdim. Reyhanə xanım, bir daha siz ötən illərdə sizinlə biz efirdə layihələr müzakirə etmişik, sizin icra etdiyiniz layihələr, amma bildiyim qədərlə bundan əvvəlki illərdə siz fərqli layihəyə müraciət etmişdiniz, amma bu dəfə elektron xidmətlərdən istifadənin təşviqi layihəsinə müraciət etdiniz və efirdən öncə də sizinlə müzakirələrimizdə vurguladınız ki, bu sahə mənim üçün doğmadır. Bu sahədə çalışmışsınız, dövlət qurumlarında hətta səhv etmirəm. Ona görə istəyərdim ki, tamaşaçılarımız üçün daha ətraflı bu barədə məlumat verəsiniz. Xoş gördük ilk öncə hər birinizi. Əvvəla təşkilatımız barədə qısa bir məlumat vermək istəyərdim. Deməli, Davamlı Elmi Sosial İnkişaf İctimai Birliyi 2006-cı ildə Ədliyyə Nazirliyinin qeydiyyatından keçmişdir. Bu illər ərzində təşkilatımız müxtəlif sosial layihələrin icrasında iştirak etmişdir. Həm yerli, həm beynəlxalq tədbirlərdə iştirak etmişdir. Cəmiyyətimizə maraqlandıran müxtəlif mövzulara toxunmuşdur. Bundan öncə 2023-cü ildə təşkilatımız QHT-lərə Dəstək Dövlət Agentliyinin maliyyəsi ilə məişət zorakılığı və gender bərabərliyi layihəsini icra etmişdir. Layihə müddətində bizim bir neçə efirimiz olmuşdur. Həmçinin müxtəlif universitetlərdə gənclərin iştirakı ilə görüşlər keçirmişdir. Bu mövzuda müxtəlif maarifləndirici tədbirlər həyata keçirmişdir. Bu ilki müsabiqədə biz fərqli mövzu ilə iştirak etdik. Bu nə ilə əlaqədar idi? Əvvəla düşünürdüm ki, elektron xidmətlərdən istifadə hal-hazırda cəmiyyətimizdə çox aktual bir mövzudur. Bugünkü günü ölkələrin bir-biri ilə belə deyim, inkişaf müqayisəsi nə qədər informasiya cəhdə, nə qədər qabaqda olması ilə ölçülür. O cümlədən ölkə rəhbərliyində bu mövzuya xüsusi diqqəti mənə belə qərara gəlməyə kömək etdi ki, mən elektron xidmətlərlə bağlı bir layihə ilə müraciət edim. Eyni zamanda mənim bundan əvvəl dövlət xidmətlərində, dövlət agentliklərində iş təcrübəm olub, elə sonuncu bundan əvvəlki iş yerim olub Vətəndaşlara Xidmət Dövlət Agentliyi və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi çoxlarının asan xidmət kimi bildiyi bir orqan. Orada da işləyərkən açıq hökumət, elektron xidmətlər bu sahədə həm beynəlxalq təcrübənin araşdırılmasında müxtəlif funksiyalarım olub, eyni zamanda dövlət proqramlarının icrasında da iştirakım olmuşdur. Reyhanə xanım, layihənin ümumi mahiyyətini, vəzifəsini istərdim tamaşaçılara bərbaşdan izah edəsiniz. Neçə efir nəzərdə tutulur, neçə veriliş siz efirdə maarifləndirici veriliş edəcəksiniz, yəni nəzərdə tutulur, ekspertlər, müxtəlif ekspertlər, kimləri dəvət etməyi düşünürsünüz? Eyni zamanda dediniz ki, regionlarda da belə bir görüşlər, tədbirlər nəzərdə tutulur. Orada da təbii ki, əsas hədəf və məqsəd yerli əhalinin elektron hökumətdən istifadəni aşılamaqdır, asanlaşdırmaqdır ki, o həmin şəxslər ən azı deyək ki, bir 40 nəfəri toplum, səhv eləmirəmsə, 80 nəfəri siz dediniz verilişdən öncə.
ən azı bir 80 nəfərin maariflənməsi məsələsi gündəmə gətiriləcək ki, o da həndəsiz silsilələr üzrə nəzərə alsaq, daha böyük bir arealı əhatə etmiş olacaq. Elə efirdən istifadə edib, həmən rayonların adını da çəkərdiniz, vaxtında deyərdiniz ki, ola bilər ki, bu müddət ərzində sizin təşkilata müraciətlər olsun həmin görüşə gəlmək üçün. Layihəmizin adı elektron xidmətlərdən istifadənin təşviq olunmasıdır. Lakin bizim hədəf kütləmiz sırf sosial həssas qruplardır. Yəni, bura gedir yaşlı insanlar, müxtəlif fiziki, belə deyim, məhdudiyyəti olan insanlar və s. Bizim əsas işimiz maarifləndirmə olacaq. Müxtəlif efirlər vasitəsilə, görüşlər, tədbirlər vasitəsilə 4 efirimiz nəzərdə tutulub iyun-iyul ayları çərçivəsində. Eyni zamanda regionlarda, hətta regionların adında konkret qeyd edə bilərəm. Əlbəttə qeyd edin və çağırış edə bilərsiniz ki, bəyər başdan orada ola bilər ki, hansısa ekspert ya şəxslər qatılmaq istəsin. Ucar rayonu və Oğuz rayonlarında avqust ayının ilk yarısında 2 görüşümüz nəzərdə tutulub. Əgər həmin regionlardan bizi dinləyən varsa, təşkilatımızın əlaqə vasitələrinə müraciət edib. Deyə bilərsiniz ki, özür istəyirəm, Reyhanə xanım, buradan deyə bilərsiniz, səsləndirə bilərsiniz. Mobil nömrəsini ən azı qeyd edin ki, təkrar dedim, problem deyil. Efir sizindir, yəni həmin nömrə vasitəsilə iştirak etmək istəyənlər sizə müraciət edə bilsin. 055-419-5519 bu əlaqə vasitəsilə əlaqə saxlayıb, tədbirin gününü dəqiqləşdirib qoşula bilər, əgər bizim dinləyən maraqlı olan şəxslər varsa. Amma ay avqust ayıdır. Bəli, avqustun ilk 10 günlüyü yəqin ki, gün dəqiqləşməyib, amma belə planlaşdırılır. Daha sonra bizim belə bir planımız da var. Elektron xidmətlərdən istifadə sahəsində qabaqçıl təcrübəyə aid bir araşdırma edək və həmin araşdırmanı kiçik bir əl kitabçası şəklində çap edərək maarifləndirici bir vasitə kimi təqdim etmək. Əli, bu arada digər bizim bilişin iştirakçısını, tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm. Ulduza Xəlilova, Ulduza xanımı mən belə deyək, çalışdığı vəzifələrini qeyd eləsəm, doğrudan da bir ortaya bir möhtəşəm bir mənzərə çıxır. Ulduza xanım Femis Digital Texnologiyalarda Qadınlara Dəstək İctimai Birliyinin şura üzvüdür. Eyni zamanda Digital Umbrella şirkətinin qurucusu və rəhbəri, eyni zamanda World Summit Awards-ın milli ekspertidir. Mövzu keçməmişdən öncə hər üç təşkilatın belə deyək, elektron xidmətlərdən istifadəyə nə kimi aidiyyəti var və bunların, bu təşkilatların vacibliyi beynəlxalq təşkilatlardırmı, yerli təşkilatlardırmı? Və bu cür təşkilatlar nə kimi elektron xidmətin istifadələrində öz töhfələrini verirlər? Tervan müəllim, çox sağ olun sualınız üçün. İlk əvvəl mən Fem Digital texnologiyada qadınlara dəstək ictimai birliyi haqqında danışmaq istəyirəm. Bu, əsası 10 il əvvəl qoyulmuş bir könüllü təşkilatdır. Hansı ki, bizim ölkəmizdə xanımların IT sahəsində kariyera qurmasını, təhsil almasını, inkişaf etməsini dəstəkləyən bir mərama sahibdir və bu sahədə müxtəlif tədbirləri həyata keçirmişik. Bu illər ərzində regionlarda təbliğat işləri, yəni xanımların bu sahəyə cəlb olunması üçün təhsil və maarifləndirici layihələr, həmçinin müxtəlif görüşlər və tədbirlər keçirilmişdir. Eyni zamanda biz təşkilat olaraq hər il illik Avita müsabiqəsi keçirdirik ki, bu müsabiqədə də il ərzində bu sahədə ən parlaq nəticələrə nail olmuş xanımları mükafatlandırırıq, onları alqışlayırıq və cəmiyyətimizin bu cür şəxsləri tanınması üçün tədbirlər həyata keçiririk. World Summit Award bu bir beynəlxalq təşkilat tədbirlər silsiləsidir. Belə ki, Birləşmiş Millətlər Təşkilatının bir agentliyi olaraq fəaliyyət göstərən World Summit Award bu sosial sahədə olan layihələrin dünya üzrə tanınması və BMT üzvü olan ölkələrdə həyata keçirilən bu cür layihələrin təbliğ edilməsi üçün yaradılmışdır. 193 üzv ölkədən olan layihələr bura təqdim edilə bilər. Layihələr 8 müxtəlif kateqoriya üzrə qruplaşdırılır və yerli seçim mərhələlərindən sonra bu beynəlxalq seçim mərhələsinə keçirilərək orada beynəlxalq jüri üzvləri tərəfindən seçimlənir. Üzvlər.
Bu cür beynəlxalq təşkilatlarla inteqrasiya prosesi, iş, fəaliyyət Azərbaycanda qeyd etdiyimiz sahənin daha da inkişaf etməsinə nə kimi təkan verir? Yəni, əlbəttə, vurguladınız ki, münsiflər xüsusi şəxsləri, o xanımları seçir və seçilən şəxslər, bizim milli şəxslər, vətəndaşlarımız daha çox peşəkarlıq səviyyəsini artırır və ən nəhayətdə təcrübədə, yəni sahədə həmən o bilik və bacarıqlarını tətbiq etməklə öz töhfələrini verir. Bax, bu nə kimi köməklik edir Reyhanə xanımın müraciət etdiyi mövzuya, layihəyə, sahəyə? Əgər biz elektron xidmətlər haqqında danışırıqsa, bu elektron xidmətlər ümumiyyətlə informasiya-kommunikasiya texnologiyalarının inkişafının vətəndaşa görünən tərəfidir deyə bilərəm mən öz tərəfimdən. Yəni ki, ümumiyyətlə ölkədə elektronlaşma hadisəsi baş verməlidir, rəqəmsallaşma getməlidir xidmətlər tərəfindən ki, bunlar vətəndaşlara bir formada təqdim edilən formata gətirilib çıxarda bilsinlər. Və burada beynəlxalq təşkilatlarla əməkdaşlıq bizə nə töhfə verir deyiriksə, bu dünya qlobal inkişafın bir hissəsi olaraq bizim ölkəmizin də həmin dalğaları eyni səviyyədə qəbul etməsi və mövcud yeni texnologiyaların ölkəmizdə də tətbiq edilməsi üçün bir yol açılmasıdır kimi ifadə edə bilərik bu fikri. Hörmətli Ulduza xanım, mən baxdım siz həm də ictimai birlik üzvüsünüz. Yəni Feminist Digital Texnologiyalar Qadınlar Dəstək İctimai Birliyinin. Necə düşünürsünüz, qeyri-hükumət təşkilatlarının bu cür mövzulara müraciət etməsi və onların dəstəklənməsi nə qədər diqqət çəkəndir? Və üstəgəl siz baxın, beynəlxalq təcrübədə kifayət qədər iştirak və rolunuz var. O zaman beynəlxalq təşkilatlar ictimai birlikləri maliyyələşdirməkdə, dəstəklənməkdə nə qədər həvəslidirlər? Tevhüm mən, bu ictimai birliklərin və qeyri-hökumət təşkilatlarının bu sahədəki rolu və bu sahədə niyə aktiv olmalıdırlar, bu barədə danışmaq istəyirəm. Bildiyiniz kimi, bütün dünyada gedən bu bir prosesdir, bizim ölkəmizdən də yan keçməyibdir. Rəqəmsal inkişafda bir rəqəmsal uçurum, digital divide deyilən bir anlayış var. Bu, ölkənin müxtəlif regionlarında texnologiyaların əlçatanlığından asılı olaraq insanların məlumatlıq səviyyəsində və rəqəmsal bacarıqlarında olan fərqi ifadə edir. Və təəssüf ki, bizim ölkəmizdə də əgər biz paytaxt əhalisinə, region əhalisinin elektron xidmətlərə, elektronlaşmalara, elektronlaşma proseslərinə yanaşmasına baxsaq, burada bir fərq hiss edəcəyik. Paytaxtda insanlar daha çox məlumatlıdırlar, daha xidmətlər onlar üçün əl çatandır region, insanlar isə biraz həm məlumatsızdırlar, həm də xidmətlərdən daha az istifadə edirlər. Mən də burada konkret rəqəmlər səsləndirmək istəmirəm, ancaq bu sahədə aparılmış araşdırmalar da var. Konkret rəqəmlər üzərindən də bu göstəricilər ifadə olunubdur. Və düşünürəm ki, ictimai birliklər və qeyri-hökumət təşkilatlarının öhdəliyi, onların üzərinə düşən vəzifə bu digital divide-in aradan qaldırılması üçün müxtəlif tədbirlərin həyata keçirilməsidir ki, insanlarımız xidmətlərdən istifadəyə maraqlı olsunlar. Niyə görə ki, nə qədər çox müraciət olarsa, bu elektron xidmətin keyfiyyətinin və təşkilinin daha yüksək səviyyədə çatdırılması üçün bir stimul və bir göstəricidir və eyni zamanda da dövlət bu xidmətlərin yaradılması üçün kifayət qədər vəsait sərf edir, resurslar xərclənir bura. Lazımdır ki, vətəndaşlarımız aktiv istifadə etsinlər, bu açılmış imkanlardan tam sürətlə yararlansınlar. Burada da yenə də əsas olaraq ictimai birliklərdən və qeyri-hökumət təşkilatlarından bizim gözləntilərimiz seçilən və təcrübəli ekspertlərin iştirakı olduqca vacib sayırsınız. Gözləntilərimiz budur ki, bu ekspertlərin cəlb edilməsi ilə, ümumiyyətlə məlumatlandırma proseslərinin aparılması ilə daha çox insanların təbliğ edilməsinə və məlumatlandırmasına nail olsunlar. Reyhanə xanım, əhalinin sosial cəhətdən həssas qrupları arasında açıq hökumətin prinsiplərinin təbliği, eləcə də elektron xidmətlərdən istifadənin təşviqi, həmçinin xidmətlərdən əldə edilməsinin, savadlılığın artırılması və maarifləndirmə tədbirlərinin həyata keçirilməsi məsələsində müəyyən o nöqsanları, çatışmamazlıqları hörmətli Ulduza xanım vurğuladı və dedi ki, bu işlər aparılır, amma müəyyən problemlər var. Burada çox istəyərdim ki, yenə Reyhanə xanımdan sonra Ulduza xanımla toxunsun. Bizim burada köhnə mental xüsusiyyət də öz
rolunu oynayırmı? Məsələn, belə deyək də, bir çox adam, əsas da yaşlı nəsil hesab edir ki, hansısa, məsələn, bir vəsiqəsidir, sənədidir, deyir ki, mən onu birbaşa aidiyyəti orqana bilavasitə, məsələn, şəxsiyyət vəsiqəsi də aparıb bilavasitə verməyi bir növ beynində bunu ki, bu daha etibarlıdır, nəinki mən onu skan edim, el dili ilə desə skan edim, hansısa onlayn xidmət vasitəsilə bunu göndərim. Və burada da bir maraqlı bir, həm maraqlı bir məqam yaranır, həm də paradoksal bir məqam yaranır. Yaşlı nəsil, elinizdə gənclər, bax, o istifadədə siz təşkilat olaraq bu problemləri siz də görürsünüzmü və layihə çərçivəsində hansı alətlərə müraciət edəcəksinizsə, qismən də olsa 10 nəfər, 100 nəfər şəxsin, vətəndaşın təfəkküründə o dəyişikliyi edə bilərsiniz. Əlbəttə ki, bu verilişlər bir alətdir. Başqa nələri tədbiq etmək istəyirsiniz? Məsələn, regionlara deyirsiniz, görüşləriniz olacaq. Oraya nə kimi peşəkar ekspert və mütəxəssislərə dəvət etmək istəyirsiniz? Ulduza xanım çox doğru vurguladı digital gap məsələsini. Həqiqətən elektron xidmətlərdən istifadə göstəricilərinə fikir versək, paytaxtla regionlar arasında inanılmaz böyük bir fərq var. Bu fərqlə yanaşı, bu fərq təbii ki, asılıdır inkişaf dərəcəsindən, məlumatlara çıxış dərəcəsindən və s. Amma bir mental məsələlər də rol oynayır. Məsələn, yaşlı nəsli götürək, hətta yəqin ki, hər birimiz rastlaşmışıq, marş elektron karta köçər zaman evdə olan böyük yaşlı nəsildir. Ay bala, gedə pulu çıxar, kartda qalmasın. Nəsə oradan çəkərlər, götürərlər. Əslində, bu normaldır. Belə bir yanaşma normaldır. Bu nədən qaynaqlanır? Düşünürəm, maarifləndirmə işinin zəif olmağından. Biz nə edə bilərik? Əlbəttə ki, bizim təşkilat öhdəsinə düşən əlindən gələn dərəcədə funksiyalarını yerinə yetirəcək müxtəlif görüşlər vasitəsilə, yenə də qeyd etdiyim əl kitabçası vasitəsilə, amma bu kiçik bir görüşlərlə olan bir iş deyil. Daha böyük proseslərə böyük tədbirlər olmalıdır ki, nələrsə əldə edə bilək. Görüşlərdə biz bu sahədə tanınmış ekspertlərin iştirakını nəzərdə tuturuq, təbii ki, və düzdür, 60-80 nəfərin iştirakı nəzərdə tutulub auditoriya baxımından, amma yenə də çalışacaq ki, o göstərici ən azı 2 qat qalxsın, 100 və yaxud da 150 nəfərə çata bilək ki, öhdəlik var layihə çərçivəsində, amma bununla bərabər təşkilatınız istəyir ki, daha çox şəxsi əhatə. Biz o məlumatı kiməsə çatdırır, həmin şəxs də gedir ətrafına çatdırır, evinə çatdırır, belə silsilə formada məlumat genişlənir. Davamlılığı necə təmin etmək istəyirsiniz, hörmətli Reyhana xanım? Məsələn, davamlılıq üçün bu verilişi siz yerləşdirəcəksiniz sosial şəbəkəyə, YouTube sosial şəbəkəsinə. O tədbirləri də yerləşdirib davamlılığı təmin etmək istəyirsiniz mi? Yəni, istənilən şəxs vaxtdan asılı olmayaraq sizin bu verilişə və yaxud görüşlərə baxmaqla müəyyən informasiyaları əldə etsin və əl çatanlığı təmin edə bilsin. İlk başlayanda mən qeyd elədim ki, bu sahə hardasa mənə doğma sahədir və çox aktual sahədir. Ona görə yəqin ki, sahənin davamı olaraq gələcəkdə ola bilər beynəlxalq səviyyədə müəyyən təkliflərimiz olsun, başqa layihələrimiz olsun və hətta maarifləndirməni genişləndirmək üçün müəyyən sosial əpp mi deyim və yaxud da web saytın yaradılması kimi belə bir planlarımız da var. Amma o indidən danışmağa, mən əvvəldən danışmaq məqsədə uyğun görmürəm, amma belə bir gələcək planlarımız mövcuddur. Ola bilsin ki, kiçik çarxların da çəklişi insanlarda, vətəndaşlarda diqqət, bəli, çox yaxşı bir diqqət cəlb eləyən bir sosial addımdır. Düzdür, bu layihə çərçivəsində nəzərdə tutulmayıb, özünüz bilirsiniz, hər bir layihənin formatı var, əvvəlcədən müəyyən olmuş fəaliyyət planı var. Amma onu da biz edə bilərik, düşünürəm. Fürsətdən istifadə edib, belə mənim üçün çox maraqlı gəldi, elə həm Ulduza xanımın, biz dediniz ki, iş fəaliyyətiniz olub bu sahədə. Ümumiyyətlə, Azərbaycanda elektron xidmətlərdən istifadə oturuşub bu, Ulduza xanım. Və biz sizin təcrübənizdən yararlanaraq, adətən bizdə belədir da, və dünyada belədir, müəyyən istər layihələr olsun, istər parlamentlərdə qəbul olunan layihələr olsun, mütləq şəkildə beynəlxalq təcrübələr öyrənilir və müxtəlif beynəlxalq təşkilatlar var ki, onların rəyi alınır bu və ya digər sahələr üzrə, qanunlar üzrə. Eləcə də Azərbaycanda bu sahədə
işlənilmiş məsələ ilə bağlı Azərbaycanda bilirsiniz, artıq uğurla bir elektron hökumətin informasiya sistemi formalaşıb və oturuşub. Sizi bir ekspert kimi qane edirmi elektron xidmətlərin istifadə sistemi, təhlükəsizlik, əl çatanlıq, vətəndaşların müxtəlif sahələr, müxtəlif nazirlikləri əhatə edir, qurumları əhatə edir. Bax, onların dili sadədir, daha doğrusu istifadə sadədir, mürəkkəbdir. Etiraf edək ki, mən bu efirdən də bir neçə dəfə demişəm, biz əvvəl parlamentin müxtəlif iclaslarında qatılanda, məsələn, bu və ya digər millət vəkilləri qanunların dilindən, yazılışından görürdüm ki, giləylənirdi ki, olduqca mürəkkəb yazılır, bəzən başa düşmək olmur, hətta özləri belə bir fikirlər səsləndirildi. Bax, burada necədir? Vətəndaş Məmmədov, Məmmədoğlu hansısa bir prosesi həyata keçirmək istəyir. Sistem sadədir, yoxsa mürəkkəbdir? Əvvəlcə mən bundan əvvəlki suala qısa bir remark vermək istəyirəm. Regionlarda olan digital qap vasitəsilə haqqında deməli bir məsələni biz nəzərə almalıyıq ki, bizim regionlarda internet və yüksək sürətli internetlə təminat və ümumiyyətlə infrastruktura çıxış məsələsi tam təmin edilmişdir. Və əhalinin arasında da mobil telefonların, mobil internetdən istifadənin iştirak səviyyəsi çox yüksəkdir. Ancaq bu resursların harası sərf edilməsi məsələsinə baxsaq, biz baxaq, ona görəcəyik ki, dövlət resursları, maarifləndirici resurslardan daha çox əyləncə xarakterli resurslara müraciətlər çoxdur. Məsələn, bir haldakı bizim ölkəmizin əhalisinin üçdə biri demək olar ki, aktiv TikTok istifadəçisidir. Bu bir tərəfdən göstərir ki, yəni texnologiya kifayət qədər əl çatandı, internet var, insanlar bu streaminglərə qoşula bilirlər. Digər tərəfdən amma baxsaq ki, elektron xidmətlərə müraciət nə qədərdir, onda biz bu aşağı faizləri görəcəyik. Əgər bu elektronlaşmanın ölkəmizə nüfuz etməsi və oturuşması haqqında danışsaq, bizim ölkəmizdə bu proseslər 2000-in, yəni 2000-ci illərin əvvəllərindən başlamışdı. 2002-ci ildən ilk dövlət proqramları qəbul edilmişdir və ardıcıl olaraq aktiv tədbirlər həyata keçirilmişdir. Bax, məsəl üçün, bizim ölkədə tətbiq edilən vergi bəyannamələrinin elektronlaşdırılması prosesi region ölkələri içərisində ən birincilər sırasında biz bu sistemi tətbiq etməyə başlamışıq. Bir çox böyük layihələr, informasiya sistemləri hazırlanmışdır ki, bunlar həm əhali haqqında məlumatları, həm dövlət qurumlarının işlərinin həyata keçirilməsinə tam surətdə dəstək verirlər və bu prosesləri həyata keçirmək üçün bizim kifayət qədər resurslarımız vardır. Əgər siz, məsələn, dövlət qurumlarının web resurslarına, internet saytlarına baxsanız, əvvəlki tutalım ki, 2-3 il, hətta təxmini 3 il bundan əvvəldən fərqli olaraq, indi orada ilk bizim rastlaşdığımız qurumun təklif etdiyi elektron xidmətlərə keçid düymələri olur. Bu da nə deməkdir? Bu deməkdir ki, qurumlar artıq bir formada özlərini hazır hesab edirlər ki, bu məlumatları açırlar və əl çatan edirlər. Ona görə də indi kütləvi müraciətləri və istifadəni biz bir formada təmin etməliyik ki, bu verilən səylər özünü doğrultsunlar. Nə dərəcədə asandır kimi də bir sual səsləndirildi burada. Məsələn, asanlıq haqqında danışanda istifadəsi sadədir. Belə istifadəsi sadədir məsələsi. Bu, bilirsiniz, biraz evolyusiyaya bağlı olan bir məsələdir. Heç bir sistem ilk hazırlandığı bir mərhələdə asan olmur. İstifadə etdikcə asanlaşır bu sistemdən istifadə etmək. Niyə görə ki, istifadə sayı çoxaldıqca, dövr keçdikcə həm bura təkmilləşmələr baş verir, həm istifadəçinin istəkləri daha artıq nəzərə almağa başlayır və axırda biz elə bir sistemə gəlib çatırıq ki, bu vətəndaşın bütün istəklərini tam əhatə etmiş olsun. Bizim ölkəmizdə vətəndaş üçün onun rəqəmsal ünsiyyətini təmin etmək üçün olan infrastruktur tamamilə qurulmuşdur deyə bilərik. Hətta, məsələn, bir neçə gün keçən həftə, səhv eləmirəmsə, Milli Məclisdə bir sıra sənədlərin tam elektron versiyaya, elektron formata keçirilməsinə dair bir qanun layihəsində müzakirəsi haqqında xəbərlərdən oxuduq. Bu da özündə bir göstəricidir ki, yəni dövlət bu tədbirləri həyata keçirməyə hazırdır və başlayır və bunun qarşısında vətəndaş yenə də mi
kağız üzərində məlumat və möhürlənmiş, imzalanmış bir sənəd istəyəcəkdir. Bax, bu hissəsini aktivləşdirmək lazımdır ki, vətəndaş da artıq bu sənədlərin, bu məlumatların virtual dünyada, elektron formatda olmasına... O, çox maraqlı bir məqama toxundunuz. Etiraf edək ki, bax, misləm, şəxsən mənim özüm də bu yaxınlarda bir prosesdə iştirak etdim. Özümün şəxsi işim idi, bank məsələsi idi, ad çəkib reklam eləmək istəmirəm. Yəni, elektron xidmət var, elektron bankçılıq var, mühasib var və bizim oradakı kurator deyirik də, biz koordinatorımız var. Lazımı şəkildə onlayn qaydada müraciət etdik, bank qarantiya kağızı lazım idi. Biz də ki, o kağızı almışıq, bizə elektron ünvana möhürlənib, göndərilib, başqa bir dövlət qurumuna təqdim ediləsə də həmin sənəd deyir ki, yox. Siz yenə, özüm. Həmən sizin vurguladığınız qayda üzrə, bu orijinal belə deyilər də, öz orijinal formasında möhürlü gətirməsəniz biz bunu tanımırıq. Yəni, dediyim kimi, burada fikir verirsinizsə, bir qurum həmən prosesə əməl bəli, edir. Bəli, tam doğrudur, terimlər. Digər qurum isə açıq danışaqda su istifadə edir bundan. Çəkinmədən deyirik ki, bu rəqəmsal hazırlıq. Bu vaxt itkisidir, xarc məsələsidir. Bu vətəndaşın vaxtının əlindən alınması deməkdir. Əgər bir halda ki, biz buna qərar vermiş isə, bayaq hər ikiniz də vurguladınız ki, bu məsələdə cənab prezident də yəni birbaşa öz iradəsi var. O zaman bax, bu cür su istifadə edən dövlət qurumlarına çağırış nədən ibarət olar? Bu, düşünürəm ki, bunlar keçid bir dövrünə aid olan hallardır və həmin qurumun rəqəmsal hazırlıqsız olduğunun bir göstəricisidir və gedən proseslər çərçivəsində həll ediləcəkdir. Məsələn, elə həmin o dediyiniz bank qarantiyası sənədi ötən ilə qədər, bəli, biz elektron satın almalar portalında gedən müsahibələrdən istifadə iştirak etmək üçün banka gedib o kağızı fiziki alıb onun skan nüsxəsini yükləməyə məcbur idi. Ancaq məsələn, bir neçə bundan əvvəl artıq o ehtiyac aradan qaldırıldı. Bank sistemi ilə aidiyyatı qurumun sistemi tam inteqrasiyadadır. Biz banka elektron müraciət edirik, sənəd elektron qaydada imzalanır və avtomatlaşmış qaydada həmin məlumatlar portala yerləşdirilir. Deyir ki, yox. Və burada belə deyək ki, bizim o yola vaxta sərf etdiyimiz proses aradan qaldırılır. Bu da elektron xidmətlərin nə dərəcədə səmərəli olduğunun bir göstəricisidir. Sizin dediyiniz hal ki, qarşı tərəf hansısa bununla razılaşmır. Düşünürəm ki, bu keçid dövrünə aid olan bir hallardır və müəyyən dövrdən sonra artıq bu elektronlaşma prosesinin gedişi olaraq bir formada aradan qalxacaq. Amma etraf edək ki, ləng gedir. Yəni, o keçid dövrü. Çünki bu hallara biz 3 il, 4 il bundan qabaq da rast gəlirdik. Bu tətbiqdən sonra zərrə qədər də bir irəliləyiş yoxdur. Əksinə, bəzi qurumlar da həmən o tərəflərə qoşulur və eyni tələbləri irəli sürürlər. Düşünürəm ki, bizim bugün burada olduğumuz tədbirlər elə bu halların aradan qaldırmasına yönəlmiş bir tədbirlərdir ki, bu cür sorğular və kağız üzərində niyə gətirməliyəm, niyə mən bunu kağızda sizə verməliyəm suallarını verən şəxslər çoxalsınlar ki, qurumlar da məcbur olub prosesləri elektronlaşdırsınlar. Çünki bu artıq başlamış bir prosesdir və bir çox qurumlar bu məsələləri elektron formada qarşılayırlarsa, digərləri də bununla ayaqlaşmağa məcburdurlar. Məsələn, əgər biz sosial həssas qurumlar vətəndaşlar təbəqəsi haqqında danışırıqsa, e-sosial portalı ölkənin elektron hökumət informasiya sisteminin əsas belə deyək, sütun sistemlərindən biridir və orada xidmətlər artıq bir çox qruplar üzrə proaktiv qaydada təqdim edilir vətəndaşa. Yəni, bu bizim üçün bir örnək, bir hallar olmalıdır və digər qurumların da bu cür davam etməsi bu sadəcə bir zaman məsələsidir deyə düşünürəm. Rəna xanım, istəyirəm siz də bir daha, bax, bu müzakirələr bir daha meydana belə bir fikirləri çıxarır ki, nə qədər layihə əhəmiyyətlidir. Müraciət etdiyiniz mövzu önəmlidir. Yəni, vurguladığımız kimi bu maarifləndirici efirdə bir alətin, sizin təşkilatın müraciət etdiyi alətlərdən biridir ki, ən azı vətəndaşlarla bərabər, yəni öz funksiyalarına bəlli səbəbdən bələd olmayan vətəndaşlarla bərabər öz işini bilərək, amma əməl etməyən qurumlar üçün də bir çağırışdır bugünkü bu tipli verilişlər və buna bənzər tədbirlərin həyata keçirilməsi. Ən azından onu deməyə əsas verəcək ki, 2 nəfər, 5 nəfər, 10 nəfər bu cür yanaşmadan narazıdır. Və o keçid, hansını ki, hörmətli Ulduz xanım vurğuladı, tez bir zamanda həyata keçirilməlidir. Bax, bu məsələdən həmən o suallara istəyərdim sizin də fikirlərinizi alaq. Tətbiq necədir? Siz özünüz də
Dediyiniz kimi bu sahədə çalışmışsınız. Çox istərdim ki, bax o dinamikanı bir təsəvvür edərdiniz, yəni təqdim edərdiniz. Birinci illər və aradan keçən müddət və günümüzdə vəziyyət necədir? Evolyusiya necə gedir? Telman müəllim, ilk öncə bir vətəndaş kimi istifadəçi olaraq yanaşmaq istəyərdim. Bir neçə gün öncə, məsələn, mən bir səfirliyə sənədləri toplayıb verməliydim. Demək olar ki, mən heç bir quruma yaxınlaşmadan bütün sənədləri elektron qaydada götürdüm. Kifayət qədər də böyük bir siyahı idi. Heç bir vaxt itirmədən ofisdən əldə edib yaxınlaşdım səfirliyə. Bəzən bu nədən irəli gəlir? Həmin getdiyimiz qurumda məmurun və yaxud da şəxsin məlumatsızlığından ola bilər. Ümumiyyətlə, qurumun belə bir yanaşması yoxdur. Sadəcə orada oturan sənədləri qəbul edən məmurun bu yanaşmasıdır. Çünki mənim başıma belə bir hadisə bir neçə ay bundan qabaq gəlmişdi. Mən dedim, artıq belə bir yanaşma var. Mən bu sənədi elektron, bu şəxsi identifikasiya nömrəsi ilə girirəm şəxsi kabinetimə. Oradan əgər bu sənədi qəbul edirəmsə, bunu yaxınlaşıb həmin qurumdan götürdüm. Heç bir fərqi yoxdur. O zaman mən nədən vaxt itirib bir neçə saatımı gedib həmin qurumda möhürlü sənədi əldə etməliyəm? Bu yanaşmadan sonra həqiqətən də aşkarlandı ki, şəxsin mənə dediyi məlumat yanlış olub. Yəni, dediyim odur ki, belə hallar da olur. Mən bir vətəndaş kimi bugünkü MyGovAz portalı var, EGovAz portalı. Bütün gündəli həm işlərimi, həm bir vətəndaş kimi demək olar ki, həmin portal vasitəsilə edirəm. Doğrudur, xidmətlərin hamısı orada müxtəlif qurumların xidmətləri mövcuddur. Xidmətlərin hər birini orada əldə etmək mümkün deyil. Amma ay bu ay görürsən ki, yeni xidmətlər əlavə olunur, hansısa xidmət bəzən müəyyən bir səhv çıxır, error verir, əldə etmək mümkün olmur, əlaqə saxlayırsan qaynar xətlə, məlumat alırsan ki, bu müvəqqəti olaraq təmir işləri gedir, belə hallarda olur. Amma ümumilikdə hesab edirəm ki, inkişaf gedir, yəni yaxın illərdə hesab edirəm ki, daha da inkişaf etmiş bir mərhələyə çatacaq. Bununla bağlı bir vətəndaş olaraq yanaşmam, bəli, çox nikbindir. O ki, qaldı bizim təşkilatın, layihənin edə biləcəyi işlərə. Biz əlbəttə ki, layihəni ona görə bu istiqamətdə seçmişik ki, hər şey ideal deyil. Bu istiqamətdə çox işlər görməliyik. Bizim layihəmizin də məqsədi elə odur ki, maarifləndirməlidir. Dediyim kimi, bəzən olur problemlərin əksəriyyəti hüququmuzu bilmədən, məlumatsızlıqdan yaranır. Bizim təşkilat, bizim layihə vasitəsilə də məhz bu maarifləndirmə işlərində az da olsa rolumuz olacaqdır. Doğru. Ulca xan, bu layihələrin və sadaladığımız məsələlərin təhlükəsizlik məsələləri illərdir, hansı səviyyədədir, data baza məsələsi. Yenə deyirəm, ona görə bu suallar bir növ icraçı təşkilatlara aid olsa da siz çalışmasınız deyə əminəm ki, sizdə o təsəvvürlər var. İnformasiyaların, yəni biz bəzən görürsən ki, elə bir sistemlər var ki, oraya müdaxilə olunur. Və bu təhlükəsizlik məsələləri hansı səviyyədədir? Dövlətin müvafiq qurumları, əlaxüsusdə təhlükəsizlik qurumları həmin sistemlərin qurulmasında nə kimi işlər həyata keçirib? Əminəm ki, sizdə elə bir təsəvvürlər var. Təmin, dövlət informasiya sistemlərinin hazırlanması, bunlar kifayət qədər mürəkkəb olan kompleks tədbirlərdən ibarət olur və təhlükəsizlik məsələsi də bunun əsas belə deyək, sütunlarından biridir. Çünki vətəndaş məlumatları, bizneslərə aid olan kommersiya məlumatları, dövlətin həyata keçirdiyi xidmətlərə, proseslərə olan məlumatlar, bunlar hamısı dövlət informasiya sistemlərində toplanırlar və burada da istifadəçilərin belə deyək, təhlükəsizliyi ilə yanaşı bu qurumların tərəfindən həyata keçirilən bir kompleks tədbirlər var ki, bu tədbirlər də həmin sistemlərin lazım olan qaydada doğru, aktual məlumatlar əsasında və əsas da davamlı kəsilməz xidmət göstərməsinə yönəlmişdir. Və bunun üçün də aidiyyəti qurumlar tərəfindən kifayət qədər çox tədbirlər həyata keçirilir. Son dövrlərdə olan, məsəl üçün, kritik informasiya infrastrukturları
haqqında qaydaları mən qeyd edə bilərəm ki, yəni bu proseslərin daha da dərinləşməsi, aktuallaşması üçün dövlətə və böyük bizneslərə aid olan informasiya sistemlərinin kateqoriyalaşdırılması proseslər başlanmışdır ki, bunlara da kritik informasiya infrastrukturu obyektləri adı verilmişdir ki, burada vətəndaşların həyatına və fəaliyyətinə təsir edəcək əhəmiyyətli dataların toplanmasından və onların şəxsi informasiya məsələlərinə lazımi qaydada qorunmasından söhbət gedir. Yəni burada iki tərəfli belə deyək bir prosesdir. Dövlət özünə aid olan dataları öz qoruyur və infrastrukturun lazımi səviyyədə qorunmasını tətbiq edir və vətəndaşlardan da gözlənti budur ki, xidmətlərdən istifadə edərkən, xidmətlərə müraciət edərkən öz fərdi məlumatları ilə həssas davransınlar. Bilərəkdən və yaxud bilməyərəkdən bu məlumatların üçüncü tərəflərə ötürülməsi üçün şərait yaratmasına. Əgər biz elektron xidmətlər haqqında danışırıqsa, burada asan elektron imza məsələsi öz belə deyək göz önünə gəlir ki, hazırda biz öz asan imzamızla, elektron identifikasiya vasitələrimizlə, məsələn digital login sistemi var. O sistem vasitəsilə bir çox xidmətlərə müraciət edə bilərik ki, bura asan imza, sima rəqəmsal imzası və fərdi identikləşdirmə vasitələri ilə müraciət aiddir. Biz bəzən belə bir hallar olur ki, vətəndaşlar öz imza məlumatlarını üçüncü tərəflərə verirlər ki, bunların adından hansısa əməliyyatların həyata keçirilməsini təmin etsinlər. Elementar deyək ki, məsələn, kiçik orta müəssisələrdə bütün proseslərin mühasibə tərəfindən aparılmasına görə belə rəhbər şəxsinin imza məlumatları mühasibdə olur. Bu, belə deyək ki, hansısa bir lazım olmayan, yersiz bir faktların ortaya çıxmasına sahib ola bilər. Burada da gözləntilər budur ki, şəxslər öz hüquqlarını bilsinlər və istifadə etdikləri kimə etibar etdiklərini və bundan əlavə elektron imza vasitələrində səlahiyyət təyin etmə funksiyası var. Yəni ki, siz orada aidiyyətli şəxslərə səlahiyyətlər təyin edə bilərsiniz ki, sizin adınızdan hansısa funksiyaları, əməliyyatları həyata keçirsinlər. Bunun üçün tam imza məlumatlarının təqdim edilməsinə də ehtiyac yoxdur. Yəni, bu da bir formada məlumatlandırma və maarifləndirmənin bir tərkib hissəsidir. Gözəl. Reyhana xanım, təhlükəsizlik və peşəkarlıq sistemlərin sizdə hər hansısa bir yəni, informasiya var mı, qanə edicidirmi? Mən Ulduza xanımın dediklərinə qoşuluram. Təbii ki, Ulduza xanım bu işin daha peşəkarıdır. Belə hallar olur, hətta bəzən olur müxtəlif səbəblərdən identifikasiya kodları başqa şəxslərin əlində olur. Mən bildiyim qədərlə nömrə ilə də hətta həmin portala daxil olub müxtəlif əməliyyatları həyata keçirmək olur. Belə hallarda mütləq vətəndaşlar ayıq-sayıq yanaşmaq lazımdır, həssas yanaşmaq lazımdır məlumatlarla davranışa. Yəni bu işdə dövlət məsuliyyət daşıdığı qədər vətəndaşın özü də məsuliyyət daşıyır. Dövlət hər bir vətəndaşın identifikasiya kodunu bir-bir nəzarət edə bilməz. Yəni, biz şəxslərdən asılı olan bir prosesdir. Ötəliklər var və hər kəs o ötəliyi bilməlidir. Şəxsən mənim üçün də verilişin sonuna yaxın belə bir məqam çox maraqlandırır. Bilmirəm nə qədər doğru olacaq bu sualı vermək. Yenə Ulduza xanıma vermək istəyərdim. Bizdə elektron hökumət müasir informasiya texnologiyaları var. Biz bunu vurguladıq və Azərbaycan Respublikasının ərazisində 450-yə yaxın sərf eləmirəmsə xidmət göstərir də bu sonuncu aldığımız məlumata görə. Notarial kontorlar. Yəni bilirsiniz ki, ən çox vaxt aparan, ən çox müraciət olunan məsələlərdən biridir və bəlkə də birincisidir. Əlbəttə ki, notarial kontorların fəlsəfəsində də odur ki, böyük bir etibar, böyük bir etimad. Notarial kontorlarda elektron keçid, notarial kontorlarda aparılan əməliyyatların onlayn vasitəsilə edilməsi mümkün olacaqmı? Orada hansısa əməliyyatlar aparılırmı ki, vətəndaş vaxt etkisinə məruz qalmasın, növbələrdə qalmasın, amma bir şərtlə təbiidir ki, notarial kontorun o ödənişlər var da, müxtəlif sənədlərin həlli üçün o ödənişlər edilməklə. Mümkündür buna keçid, yoxsa bu fəlsəfə bizə imkan vermir ki, onu edək? Notarial xidmətlər, bunlar
belə deyək, iki tərəfin arasında olan münasibətlərin üçüncü tərəf tərəfindən təsdiqlənməsini ehtiva edən bir xidmətlərdir və burada da elektronlaşma üçün kifayət qədər böyük imkanlar var və mən sizə deyim ki, ölkəmizdə də bu sahədə əhəmiyyətli addımlar atılmışdır. E-notariat mobil tətbiqi haqqında bəlkə də eşitmisiniz ki, bir neçə ildir istifadəyə verilib. Həmin mobil tətbiqdən istifadə edən şəxslər bir sıra notarial xidmətlərə elektron qaydada müraciət edə bilirlər və mən ən belə deyək yay dövrü, tətillər dövrü gəlmişkən ən aktual olan xidmətlərdən birinin adını çəkim ki, məsələn bizim hava limanında o elektron notariat köşkü qoyulmuşdur. Valideynlərin biri övladları ilə istirahətə gedəndə, bəli, hə, ikinci valideyn tərəfindən əgər uşaqların ölkədən çıxmasına icazə etibarnamə verilməmişsə, elə həmin köşkdən gəlmişəm, amma gəl etiraf edək ki, çox cüzi bir pəncərədir də, bir fəaliyyət növüdür. Mən də rast gəlmişəm ona. Çox şaxəli mümkündürmü? Çox funksional, həmən o dediyim mübadilə. Çox funksional məsələsi Termin müəllim, bu xidmətin özəlliyinə bağlı olan bir məsələdir. İndi məsələn notariat kontorlarına adi qaydada da müraciət edəndə orada elektron xidmət sistemlərin nə dərəcədə aktiv cəlb edildiyini biz görürük. Məsələn, əvvəl belə bir şey yox idi. İndi kamera vasitəsilə qeyd eləyirlər deyilənləri. Əvvəl notariuslar mühürlətməmişdən əvvəl bir jurnala qeydiyyat məsələsi var idi. İndi onu sistem üzərindən qeydiyyat aparılır və məsələ yerində həll olunur. Və buna görə də düşünürəm ki, mərhələli olaraq bəli bu xidmətlər də gələcəkdir. İndi mən tam xatirimdə deyil, notariat mobil tətbiqindən hansı xidmətlərin təqdim edildiyini, amma oradan bir sıra xidmətləri vətəndaşlar elektron qaydada əldə edə bilirlər və düşünürəm ki, bu sahədə də yeni xidmətlərin cəlb edilməsi prosesi davam edəcəkdir. Təşəkkür edirəm. Kifayət qədər ətraflı məlumatlar verdiniz. Reyhanə xanım, sizin də yəni verişimiz demək olar ki, qaydalar çərçivəsində bizə ayrılan vaxt başa çatdı. Sizin əlavəniz varsa deyin, yoxdursa biz sağollaşaq və təbii ki, bir neçə gündən sonra sizin növbəti bir başqa bir hörmətli ekspertlə həmin elektron hökumətin təşviqi ilə bağlı başqa bir segmenti biz həmin qonaqla üçlükdə müzakirə edəcəyik. Yəni sizin bir əlavəniz varsa səsləndirərdiniz. Düşünürəm ki, kifayət qədər aktual məsələlərə toxunduq. Ulduza xanım, çox təşəkkür edirəm ətraflı mövzuya uyğun məlumatlara görə. Mobil notariatla bağlı onu qeyd etmək istəyərdim ki, mobil notariatda etibarnamə ən çox vətəndaşların bugünkü gün müraciət elədiyi müxtəlif etibarnamə növləri demək olar ki, hər biri yer alır çox rahat şəkildə. Əvvəllər ən böyük problemlərdən biri o idi ki, şəxs əgər xaricdə yaşayırsa, səfirliyə yaxınlaşmalıdır, müxtəlif variantlarla bu etibarnamə məsələsi həll olunurdu. Bugünkü günü çox əl çatandır, 2 dəqiqə ərzində etibarnaməni yazır və sistem təsdiqləyir. Mən də ümid edirəm ki, bu xidmətlərin sayı yaxın gələcəkdə artacaq və vətəndaşlar üçün əl çatan elektron qaydada əl çatan olacaq. Artım da Ulduza xanımın da sizinlə vurguladığınız kimi, yəni bu sahə özəlliyi olduğuna görə həmi o təhlükəsizlik məsələsi, həmi tərəflər arasındakı o etibar, etiqad məsələsinin həmən o elektron xidmətlərdən istifadə nəzərə alınması ilə yüngül keçidi güman ki, baş tutacaq və bu sahələr bir qədər də genişlənəcək. Hörmətli televiziya tamaşaçılarının diqqətinə çatdırmaq istəyirəm ki, Axıcı TV-nin azad meydan verilişində Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə yardımı ilə davamlı elmi-sosial inkişaf ictimai birliyi tərəfindən həyata keçirilən elektron xidmətlərdən istifadənin təşviqi layihəsinin birinci müzakirəsini dinlədiniz, eşitdiniz. Hörmətli layihə rəhbəri Reyhan xanım Hacıyevanın da verdiyi məlumata görə 4 efir proqramı nəzərdə tutulur. Bu ilk proqramı idi. Biz növbəti verilişlərdə elektron xidmətlərdən istifadənin segmentlərini müzakirə edəcəyik ayrı-ayrı ekspertlərlə. Bir daha qonaqlarımızı diqqətinizə çatdırmaq istəyirəm. Bugünkü verilişimizin qonaqları Davamlı Elmi Sosial İnkişaf İctimai Birliyinin sədri, elektron xidmətlərdən istifadə təşviqi layihəsinin rəhbəri hörmətli Reyhanə xanım Hacıyeva idi və bizim çox önəmli peşəkar ekspertimiz Ulduza xanım
Xəlilovaydı və kifayət qədər, yəni verilişimizin əvvəlində də sadaladım, Ulca xanım Digital Umbrella şirkətinin qurucusu və rəhbəridir, World Summit Awards-ın milli ekspertidir, Feminist Digital Texnologiyalarda Qadınlara Dəstək İctimai Birliyinin şura üzvüdür, ən nəhayət ekspertdir bu sahədə və veriliş əsnasında həm daxili, həm xarici məsələlərdən bu yöndə kifayət qədər aspektləri toxundu, üstün cəhətlər də dilə gətirdi və görüləcək işləri də öz baxış bucağından tamaşaçıların diqqətinə çatdırdı. Sağ olun, salamat qalın.